Ad günündə ilk dəfə səs verən gənc hədiyyə qazandı. Yevlax sakini İsa Allahverdiyev 48 saylı seçki dairəsinin 13 saylı məntəqəsində doğum günündə ilk dəfə səs verib. Rayon sakini məntəqədə sürprizlə qarşılaşıb. Ona səs verdiyindən sonra ad günü olduğu üçün hədiyyə də təqdim olunub. Allahverdiyev maraqlı sürprizlə qarşılaşdığını və buna görə məntəqə sədri və üzvlərə təşəkkür edib. Seçici olaraq ilk dəfə səs verdiyini bildirən gənc bələdiyyə seçkilərinin onun üçün yadda qalan olacağını deyib.